Xoşbəxtlik insanın özünü həyatın axışına buraxmasıdır. Orxan Pamuk, yaddaşın rəngləri yoxsa Masumiyyət muzeyi. Bugün bizə çox yaxın olan, amma sözü ilə dünyanı fəth edən bir imzadan, Orxan Pamukdan danışırıq. Pamuk bir yaddaş memarıdır. O İstanbulun hüzünlü küçələrində tarixin tozunu silir və bizə şərqlə qərb arasında qalmış bir ruhun manifestini təqdim edir. Onun məşhur cümləsi var. Bir gün bir kitab oxudum və bütün həyatım dəyişdi. Bax bu ədəbiyyatın insan həyatındakı o sarsıdıcı gücünün etirafıdır. Onun Mənim adım Qırmızı romanında biz təkcə bir qətl hadisəsini deyil, bütöv bir mədəniyyətin, miniatür sənətinin, rənglərin və baxış bucaqlarının savaşını izləyirik. Pamukun dili bir naxış kimidir. O hər bir cümləni bir xalçaçı səbri ilə toxuyur. Xoşbəxtlik insanın özünü həyatın axışına buraxmasıdır, deyən müəllif əslində yaradıcılığın özünü də bir xoşbəxtlik mənbəyi kimi görür. Onun yaradıcılığındakı hüzün anlayışı sadəcə kədər deyil, keçmişə olan hörmət və gələcəyə olan biraz qorxu qarışıq ümiddir. Pamuk bizə göstərdi ki, yerli olmadan qlobal olmaq mümkün deyil. O İstanbulun küçələrini dünyanın mərkəzinə çevirdi. Onun əsərləri bizi öz tariximizlə, kimliyimizlə və ən əsası öz daxili ziddiyyətlərimizlə barışmağa dəvət edir.